Belə bir 3 otaqlı həyət ev çəkib təqdim edirəm. Bax bu maşın keçdiyi yerdən 15 metr sağdan marşrut keçir. Masazırda mərkəzə çox yaxın bir məsafədə yerləşir. Tam storun arxa tərəfi Zeynəb Ticarət Mərkəzi ilə üzbəyiz yolun hündür tərəfində. Şəhər istiqamətinə gələndə sağ tərəf. Görürsüz betonları bütünlüklə istif oldu bu mərtəbə. Təmir eləyib yaşayışa da vermiyorlar. Obyekt eləyə bilərsiniz əlavə jalüz qapısı görürsüz bu hissədən girişi qoyulub. Görürsüz rigerlər vasitəsilə inşa olunub. Bu mərtəbə bütünlüklə istif oldu. Kombo aparatı burada quraşdırılacaq. Kupçalı evdə 75 min manatdan təklif olunur. Ən ucqar yerdəki 3 otaqlı kürsülü evlərlə eyni qiyməti təklif olunur. Gəlin əsas mərtəbə ilə tanış eləyim sizi. Həyətyanı sahə bu qaydada hündürlüyə baxın. Görürsüz, çox hündür ərazidir. 15 metrliyindən metroya gedən marşrut keçir. Giriş isə bu qaydadadır. Çox səliqəli formada təmir olunub, hörmətli izləyicilər. Bütünlüklə cüt kubiklə inşa olunub, mərtəbənin yekununda beton kəmər atılıb. Bu mərtəbədə artıq hiss edilmə radiator vasitəsilə təchiz olunacaq. Bura evin qonaq otağı. Baxın, belə bir qonaq otağı var. İstiqaməti tam olaraq sizə çalışım, izah eləyim. Tam storun arxa tərəfində, necə şəhərdən gələndə, şəhər istiqamətindən gələndə tam stor yanında svetofor var. Svetofordan sağa dönürsünüz. Bir tam stordan hardasa bir dəqiqəlik maşınla məsafədə yerləşir. Piyada isə 5-6 dəqiqəlik məsafədir. Bura sanuzeli idi. Sanuzeldə istif oldu. Bura yataq otağı, ölçüsü buranın çox yaxşıdır hardasa. 15 kvadrat metrlik bir yataq otağı var. Günəş işığı çox rahat şəkildə evə düşə bilir. Belə bir yataq otağı. Evin qiyməti 75 mindir. Mərkəzə ən yaxın 3 otaqlı evlərdəndir. Həmin tam storun yanında metroya. 525 gedir, 535 gedir. Evin 15 metrliyindən də 569 nömrəli marşrut hərəkət eləyir. Bura növbəti yataq otağı. Qeyd etdiyim, bir daha xatırlatmalıyım, alt mərtəbə bütünlüklə istif oldu. Buradan dama çıxış da qoyulub. Burası evin mətbəx sahəsidir. Mətbəxə qaz xətti daxil edilib. Görürsünüz, bütün xətlərin hamısı çəkilib, hazır vəziyyətdədir. Radiator xətləri çəkilib. Evin qiyməti 75 mindir. Satışda hər bir uyğun evlərimiz var. Kanala keçid eləyib baxa bilərsiniz. Nömrəm 077 744 36 33. Həmçinin siz də öz əmlakını satmaq istəsəz və yaxud da ki, ev əldə etmək istəsəz, bizimlə əlaqə saxlaya bilərsiniz. Satışına tez bir zamanda kömək eləyib, ev almağınıza da maksimum şəkildə, ən səmimi şəkildə kömək edəcəyik inşallah. Deməli, hələlik bu qədər, hörmətli izləyicilər. Növbəti təqdimatlarda görüşmək ümidi ilə nömrəmi bir daha qeyd edeyim. 077 744 36 33. Sağ olun, hələlik.